Deməli, bugün bizim ikinci dərsimizdir. Mən demişdim sizə Ethernet-lə bağlı danışacağam, Ethernet texnologiyası ilə bağlı. Biz bu dərsdə nələri öyrənəcəyik? Deməli, Ethernet texnologiyası, əvvəlcə onu deyim ki, OCI modelin ən aşağıdakı data link və physical layer-ində işləyir. Data link və physical layer. Data link layer özlüyündə iki alt layerə bölünür. LLC, bir də MAC. Layerləri. İndi mən MAC adresi haqqında, LLC haqqında müəyyən məlumatlar verəcəm irəldə. Deməli, Ethernet, biz burada nələrdən danışasıyıq? Ethernet texnologiyası, məsələn, avadanlıqlar bir-birinə necə qoşulmasından söhbət gedəcək burada. Məsələn, hansı tip kabel istifadə olunur? Məsələn, iki avadanlıq, tutaq ki, siz iki dənə kompüteri bir-birinə qoşmaq istəyirsiniz. Bunun üçün hansı tip kabellər istifadə olunur? Bunları, məsələn, kabellərin başlıqları nə cür olmalıdır, hansı tiplər olmalıdır, onlar haqqında danışacaq. Ondan başqa MAC adresin hissələri haqqında, yəni nəyə görə vendorlar, hansı MAC adresi, hansı vendorlara ayrılır və s. və yəqin ki, ondan da biz yekunlaşdıracaq bu günkü dərsimizi. Deməli, Ethernet şəbəkəsi deyəndə biz nə başa düşürük? Biz, məsələn, kompüterlər bir-birinə hansı kabellə qoşulurlar? Ethernet kabellə, düzdürmü? Bu kabelin adı Ethernetdir. Və texnologiyanın adı Ethernetdir ümumilikdə. Yəni, bu istənilən, məsələn, evdə siz modeminizin də arxada çıxışını görürsünüz. Məsələn, modemdən siz kompüterə kabel qoşursunuzsa, bu Ethernet texnologiyasından qoşulur. Ethernet texnologiyası onu müəyyən edir ki, bu iki dənə qoşulan avadanlıq hər ikisi eyni sürətlə işləsinlər. Və bu texnologiyada müəyyən, belə deyək, Ethernetlə qoşulan texnologiyada müəyyən domainlər var. Broadcast domain, collision domain. İndi mən bunları sizə açıqlayayım ki, bunlar nə deməkdir? Collision toqquşma deməkdir Azərbaycanın tərcümədə. Collision domain deməli, şəbəkədə toqquşmalar baş verərsə, bu collision domaindir. Toqquşmalar hansı şəbəkədə baş verir? Yəni, toqquşma deyəndə göndərilən datanın bir-birindən toqquşması. Yəni, məsələn, mənim kompüterimlə digər bir kompüter ikisi eyni vaxtda bir-birinə nəsə göndərir, bunlar toqquşurlar şəbəkədə. Bu hansı şəbəkədə baş verir? Bu hub qoşulan şəbəkələrdə baş verir. Yəni, biz şəbəkə avadanlıqları haqqında keçən dərsdə müəyyən şeylər danışmışdır. Baxın, burada mən də hub olmalıdır, göstərim sizə. Hub yoxdur, amma belə bir modem var, mən sizə onun üstündə misal üçün göstərim. Baxın, belə bir şeydir hub. Yəni, istənilən yerdə siz tapa bilərsiniz onu. Qiymət də elə baxalı şeydir, 5-10 manata olan bir şeylərdir. Bu hub olan şəbəkə, hublar heç bir məntiqi funksiyası olmayan avadanlıqlardır. Yəni, görürsünüz, burada Ethernet girişləri var. Sən bir neçədən kompüter qoşa bilərsən bura, bunlar bir-birindən işləyəcəklər və heç bir məntiqi iş görmür bu ortada. Məsələn, bir host digər hosta paket göndərmək istəyir. Ən sonda nəyə çevrilirdi, dedi, physical layer-də nə baş verirdi? Kodlanırdı. Ya elektrik siqnalını göndərirdi, düzdürmü? Ethernet, yəni mislə qoşulubsa da, kabellə qoşulubsa. Bu elektrik siqnalını alır, digər portlarının hamısından çıxardır. Məsələn, bir dənə kompüter, tutaq ki, bunun 5 dənə portu var, 5 dənə kompüter qoşulub buna. Bir dənə kompüter bundan nəsə paket göndərir, 5-indən də çıxardır həmin şeyi. Yəni 5 dənə kompüterin hamısına gedir həmin paket. Hoca, onlar həmin paketin kimə aid olduğunu biz demişdik, kesin dəfə izah elədik, nəyə əsasən tapırlar, MAC adres, IP adres və s. görə tapırlar ki, bu kimə gəlib. Bu heç bir məntiqi iş görmür, dedim ki, yəni, bu hubun gördüyü iş sadəcə olaraq fiziki, elektrik siqnallarını bir-birinə ötürməkdir. Və belə şəbəkələrdə toqquşmalar ola bilir. Baxın, burada 2 dənə hub qoşulub və 4 dənə də kompüter var. Məsələn, burada A var, B var, C, D deyək bunlara. Məsələn, A hostu B hostuna paket göndərmək istəyəndə, nəsə bir şey göndərmək istəyəndə, göndərir, gəlir bu hub-a, yəni bu əlimizdə gördüyümüz modemə. Bu modemdə neçə dənə portu varsa hamısından çıxardır deyir, düzdürmü? Burada bu portundan B-yə də göndərir onu, bura da göndərir. Buna çatır, bu C-yə də göndərir, D-yə də göndərir, düzdürmü? Şəbəkədə hamıya getdi bu paket. Eləcə də, məsələn, eyni zamanda D A-ya paket göndərsənə baş verir. D-nin A-ya göndərdiyi paket gəlir burada yolda toqquşa bilər onu göndərdiyinlə. Eyni vaxtda göndərən də toqquşa bilərlər. Bu ancaq, belə deyək də, hub olan şəbəkələrdə işləyir, collision. Yəni, hub olan şəbəkələrdə collision baş verə bilir. Ona görə hubu çox şəbəkələrdə istifadə eləmirlər.
Məsələn, biz burada dedik, A'nın B'ye gönderdiği paketten danıştık. A'nın B'ye gönderdiği paket hamıya getdi. Hub'dan sonra buna dedik bir collision domain. Yəni toqquşma baş verə bilər hər yerdə, düzdürmü? Yəni burada da toqquşma baş verə bilər, bu hub'un üstə də, burada da, ortada da, hər yerdə toqquşma baş verə bilər. Toqquşma onda, indi deyəcəm birazdan, toqquşma olanda müəyyən dərəcədə şəbəkə dayanır, işləmir. Bunun qarşısını almaq üçün nə elədilər? Bu toqquşmaların qarşısını almaq üçün bridge deyilən avadanlıqlar istehsal elədilər ilk növbədə. Bridge avadanlıqları hostları hansı portuna kim qoşulub onlarla tanıyırdı adınla. Hə, ortaya biz burada bir dənə bridge avadanlığı qoyduq. Bridge də deyəndə, yəni gördüyünüz burada switchləri görürsünüz, çoxlu portları var mı? Hamı görür, switch yəqin ki, indi kimsə görür, kimsə görmürsə, bu switch avadanlığıdır. Və bunun çoxlu portları var. Bu portlara qoşulan avadanlıqlar hamısını özündə qeyd edir ki, mənim bu portuma bir qoşulub, buna iki qoşulub və s. Və burada ortaya bir dənə bridge qoydular. Bridge-lərlə switch-lərin bir dənə fərqi var idi ki, bridge-lər daha az port olurdu, switch-lərin isə 96 porta qədər, yəni daha çox porta qədər eləmək olur, yəni stack eləyib daha çox da artırmaq olur, onlar haqqında biz danışacaq. Onlar IP adresləri yadda saxlayırlar, bunlar MAC adresləri yadda saxlayırlar, bəli. Deməli, A, B, C, D hostları var burada. Ortaya bir dənə bridge qoydular, tutaq ki, bura. Bir dənə bridge var, bridge-in birinə bu hub-u qoşdular, birinə də bu hub-u qoşdular. Belə olan halda nə baş verir? Hub bu portuna yazır ki, mənim bu portumda AB var, bu birisi portuna da yazır ki, CD var. İndiki halda baxaq görək, AB-yə paket göndərəndə nə baş verəcək? A paketini göndərir şeyə, hub-a. Hub da hər iki portundan çıxardır, düzdürmü? Buradan da çıxardır, buradan da çıxardır. Gəlib bridge-ə çatır. Bridge baxır ki, bu paket B-yə gedir. Deyir, hansı da mən bu B-yə gedirsə, mən bunu bu birisi tərəfə keçirtməyim. Keçirtmir digər portuna. Bu C ilə D qaldılar boş, yəni gəlmədi bunlara həmin lazımsız paket. B-yə göndərdi paketi və B də öz növbəsində cavab qaytaranda, yəni ancaq bu şəbəkənin daxilində, yəni buradakı yerdə toqquşmalar baş verə bilər. Və yaxud da bu birisi ikinci yerdə toqquşma baş verə. Burada nə oldu? İki dənə collision domain oldu, düzdürmü? Bayaq bir dənə collision domain vardı, hər yerdə toqquşma ola bilərdi, amma indi ortaya bridge qoydular, böldü collision domain, iki yerdə ayrı collision domain. Deməli, buradan nə başa düşürük? Ortada əgər bridge və yaxud da switch avadanlığı varsa, yəni bridge-lər də elə eyni ilə buna oxşayan avadanlıqlardır, sadəcə portların sayı azdır. Ortada bridge və yaxud switch avadanlığı varsa, onların neçə portu qoşulubsa, o qədər sayda nə var? Collision domain var. Bir dənə də məsələ, broadcast domain. Broadcast domain nəyə əsasən? Yəni, bu collision domainlər MAC adreslərə görə dedik tanıyır, düzdürmü hostları? Amma burada həmin collision domainlər bir dənə broadcast domaindir ümumilikdə. Çünki ortada router yoxdur. Biz demişdik, avadanlıqlar var, hub var, switch var, router var. Yəni, hub-la switch-i deyirik, keçək router nə iş görür, onunla bağlı danışıq. Router-larla bağlı kesin dəfə demişdim, da məsələn, evdə sizin router-ınız ola bilər, sizi internetə qoşur, vana çıxardır, yəni o router onun üçün lazımdır. Router fərqli şəbəkələri bir-birinə birləşdirmək üçün lazımdır. Və şəbəkələr artıq IP adresdən fərqlənirlər. Yəni, burada bizim danışdıqlarımızda MAC adresdən söhbət gedir, düzdürmü? MAC adres səviyyəsində əgər bölgü varsa, bu ancaq collision domainlərin bölgüsüdür. Yəni, əgər biz switch qoyuruqsa ortaya, bu ancaq collision domainləri bir-birindən ayrılır. Amma burada yenə də hər halda bir dənə broadcast domain var. İstəyirsən, burada 100 dənə switch qoy, yenə də bir dənə broadcast domain var. Amma baxın burada. Burada neçə dənə collision domain var, kim deyə bilər? Collision domain, yox. Bunların hər ikisi switchdir. Bu da switchdir, bu da switchdir, bu isə routerdir. Yoxdur. Yox, collision domain bizdə switchin hər bir portu bir collision domaindir. Yox, iki dənə deyil. 8 yox, 10 dənə. Baxın, 2 dənə router-a birləşən. Baxın, switch-in neçə dənə portu qoşulursa, o qədər sayda collision domain var. Router-lar collision domain-ləri də ayrılırlar. Router-ın deməli nə edir? Həm collision domain-ləri ayrılır bir-birindən, həm də broadcast domain-ləri ayrılır. Burada neçə dənə broadcast domain var? 2 dənə. Çünki ortada bir dənə router var. Router 2 dənə broadcast domain ayrılır. Bəs collision domain-lə dedik ki, 10 dənə collision domain var. Əgər biz burada bir dənə xət çəkib, bura bir dənə də switch qoysaq, bir dənə switch qoyduq. Burada collision domain sayı neçə oldu? 4. Bir dənə artdı da, düzdürmü? 11 dənə oldu. Bəs bir dənə də xət çəkib, bura router qoyduq. Burada neçə dənə broadcast domain oldu? Collision domain 3 dənə niyə? Bir dənə də artdı da.
Yox, broadcast domain hələ yox, 3 olmadı. Hə, mən indi onu deyirəm sizə. 3 olmadı broadcast domain. Broadcast domain, baxın, dedik, routerin hər birinin bir portu, bir broadcast domainidir, düzdürmə? Bax, bu routerin portu, gəlir, burada broadcast domain ayrılır, bu switchdə. Yox, ayrılmır. Gəlir, öbürsü switchə, burada broadcast domain ayrılır, ayrılmır. Gəlir, buradakı router, ayrıldı broadcast domain, yox, bir broadcast domainin daxilindədir, düzdürmə? Deməli, routerlərə bir-birinə switchlərin üstündən qoşulubsa, bura yenə də bir broadcast domainidir. Növbəti broadcast domaini yaratmaq üçün routerin bu tərəfində başqa bir port qoşulmalıdır. Artıq bura təzə broadcast domainidir. Aydındır, routerlər bir-birlərinə qoşulurlarsa, bura bir dənə şeydir, broadcast domainidir. Amma bir dənə də bir şey deyim sizə. Baxın, burada switch qoyduq biz bura. Elə bayaqki misala uyğun göstərirəm. Bura bir dənə switch qoyduq. Buradan iki dənə collision domain artdı. Bir dənə artdı, düzdür? Çünki burada bir dənə switchin bir dənə portu bir dənə switchə qoşuldu. Yəni, heç nə artmadı. Biz dediyi, hər switchin bir portu, bir collision domain. Sadəcə olaraq, bunlar bir-birinə qoşulublar da. Orada yenə də bir collision domain var. Yəni, burada toqquşmalar baş verə bilər. Bir dənə collision domaindir. Yəni, bura kimsə taş hub qoya bilər. Hubdan götürüb 10 dənə kompüter qoşa bilər. Bu 10 dənə kompüter bir dənə collision domainin içində olacaq. Onlar bir-birindən toqquşa bilərlər. Ayrıca da broadcast domainlə collision domaini fərqli. Broadcast domaini nələr ayırdı? Routerlar. Collision domaini ayırdı switchlər və routerlar. Xablar isə heç bir şeyi ayırmırlar. Xablar elə bir dənə collision domainidir, bir dənə də broadcast domaininin içərisindədir. Half duplex və full duplex məsələsinə gəlir. Həmin bir dənə şeylə bağlıdır, collisionla bağlı bir dənə də qısa məlumat verim, ondan sonra keçək. Collisionla bağlı bayaq kimsə soruşdu. Deməli, collision olanda nə baş verir? Məsələn, iki dənə host eyni vaxtda paket göndərdilər, toqquşma oldu, nə baş verir burada? Əgər eyni vaxtda nəsə göndərdilərsə, burada collision detection deyilən bir dənə proses var ki, baş verir burada. Burada toqquşma baş verdi və xablar, yəni şəbəkəli olan bütün avadanlıqlara siqnal göndərir ki, göndərməyi saxlayın. Yəni, biraz daha açıqlayıcı deyim mən bunu. Baxın, buradan iki dənə paket gəldi və burada toqquşdular. Bu toqquşma baş verəndə şəbəkədəki bütün kompüterlərə, yəni bütün hostlara gedir ki, göndərməyə dayanın, şəbəkədə donma var, yəni problem var. Və burada random backup algoritm deyilən bir algoritm işə düşür. Və random backup algoritm adını yazım, random backup, backup daha doğrusu. Random backup. Random backup ona görə deyilər, random sözünü yəqin ki, eşitmirsiniz çox. Random təsadüfü deməkdir də. Yəni, təsadüfü olaraq bir neçə millisaniyə dayandırır bütün hostları. Yəni, təsadüfü olaraq deyir ki, 10 millisaniyə heç kimi heç nə göndərməsin. Hamı dayanır 10 millisaniyə heç nə göndərməsin. 10 millisaniyə tamamlandığından sonra başlayırlar paket göndərməyə. Nəyə görə? Çünki şəbəkədə o toqquşan şeylər, datalar bir-birindən, yəni silinsinlər şəbəkədə. Boş yerə dayandırmasınlar. Xab elə belə şeylərə görə çox istifadə edənlər ki, məsələn, sən böyük şəbəkədə bir dənə xab qoyub, ona 100 dənə kompüter qoysan, təsəvvür elə də 100 dənə kompüter bir-birinə eyni zamanda nəsə göndərsə, oradan nələr baş verə bilər. Yəni, şəbəkə işləməz də demək olar ki. Ona görə xabın işləməyin hal-hazırda, yəni çox yerdə istifadə olmur. Ancaq evdə filan istifadə edə bilərsiniz müəyyən şeylərə. Half duplex və full duplex, bu nə deməkdir? Biz dedik, collision baş verir, düzdürmə? Collision nə zaman baş verir? İki adam eyni zamanda paket göndərəndə. Ethernet texnologiyasının iki cür işləmə prinsipi var. Half duplex və full duplex. Half yarımdır, full tamdır. Bu nə deməkdir? Məsələn, bir dənə host eyni zamanda həm paket göndərib, həm də qəbul eləyə bilər və yaxud da eyni zamanda onlardan ikisindən birini eləyə bilər. Həm paket göndərib, həm də eyni zamanda qəbul eləyə bilirsə, bu full duplexdir. Yəni, full tam işləyir şəbəkə. Belə olan şəbəkələrdə collision baş vermir. Çünki burada collision niyə baş verir? Bu, eyni zamanda həm göndərib, həm qəbul eləyə bilmir. A, bu da eyni zamanda həm göndərib, həm qəbul eləyə bilmir. Ona görə ortada cəb toqquşma baş verir. Buna ya paket gəlməlidir, ya da bundan paket getməlidir. Yəni, bir dənə yol var da. Bu yolda toqquşma baş verə bilər. Yəni, bir tərəfli yol kimi fikirləşində. Burada ancaq bir tərəfə gedə bilər istiqamət. Amma full duplexdə hər iki tərəfə işləyə bilər. Yəni, hər iki tərəfə necə? A, D-yə paket göndərir, tutaq ki, buradan paket çıxdı, getdi D-yə. D də eyni zamanda A-yə paket göndərir. Bunlar hər ikisi eyni zamanda işləyə bilər. Buna deyilər full duplex. Half duplex hub olan şəbəkələrdə, yəni 10 megabit sürətinə qədər olan şəbəkələrdə half duplex işləyir. 10 megabit, biz megabitlər haqqında danışmışdıq da işləndə və.
10 megabit'e kadar sürat olan şəbəkələr half duplex işləyir. Full duplex artıq 100 megabit və daha artıq şəbəkələr daha çox istifadə olunur. Yəni 10 megabitin də full duplex var, sadəcə daha çox istifadə olunan dedi. Deməli, half duplex hansı halda işlədi? Nə isə biz xaba qoşuruqsa, onların arasında şəbəkənin zədi half duplex. Məsələn, switch-i xaba qoşursan, burada bunların arasında şəbəkə half duplexdir. Router-i xaba qoşursan, aralarında half duplexdir. Amma router-i switch-ə qoşanda nə baş verir? Full duplex işləyir. Router-i router-a qoşsan, yenə full duplex işləyəcək. Switch-i switch-ə qoşacaqsan, yenə full duplex işləyəcək. Məsələn, switch-i host-a qoşacaqsan, onda necə işləyəcək? Full duplex. Yəni, host-a nə qoşursansa, onun şeyini də, yəni, sürətini də özünlə götürür. Bu, bəs... Necə baş verir ki, bu 10 megabit sürət ola bilər, 100 megabit ola bilər. Məsələn, xabrı sürəti 10 megabitdir, switchin də sürəti 100 megabitdir portunun. O, bu portların hər birinin özünə məxsus sürəti var da. Bu portların sürəti tutaq ki, 100 megabitdir, bu xabın da portların sürəti 10 megabitdir. Biz bunu qoşuruq switchə. Bu hansı sürəti götürməlidir? Ən aşağı sürəti. 10 megabit sürəti götürəcək. Nəyə görə? Çünki bu 100 megabitlə göndərsə də bu 10 stone qabul edə bilməyəcək. 10 megabitlik sürəti götürür. Ethernet-in özəlliyi də budur ki, əgər üzbəüz 2 dənə hostu biz qoşuruqsa, 2 dənə avadanla qoşuruqsa, Ethernet onları müəyyən eləyir ki, bunların hansı sürətlə işləməlidirlər. Müəyyən eləyəndən sonra həmin sürətə uyğun olaraq başlayır onlar arasında Ethernet əlaqəsi qurulmağa. Ethernet adresləri haqqında danışım. İndi biz, bura kimi sualı olan var. Baxın, buraya da yazılıb, switch-i host-a qoşanda, switch-i switch-ə, host-u host-a qoşanda bunlar full duplex-dən işləyirlər. Aha, biz dedik bayaqları, yazır, aha. Biz bayaq dedik ki, switch-in portuna host-ları qoşanda, onları öz portuna yazır ki, mənim portumda A var, bu portumda B var. Bunları nəyə əsasən dedik, yazır, MAC adreslərinə əsasən. Yəni, ona görə də bunlara Ethernet adresləri deyirlər. Hostların hər birinin internetə, yəni şəbəkəyə qoşula bilən hər bir avadanlığın nəyi var? MAC adresi var. Mütləq MAC adresi var. Və bu MAC adreslər ümumilikdə 48 bit ölçüyə malikdir. 48 bitlik ölçüləri var. İndi bu bitlər haqqında mən yenə danışacağam irəlidə. Bu, sadəcə yadınızda hələlik saxlayın. Bu 48 bitlik MAC adresin, siz yəqin görmüşsünüz MAC adresi necə yazılır? 16-lıq sayı sistemində yazılır da. 0-dan 9-a qədər. Sonra A, B, C, D, E, F. 16-lıq sayı sistemi belədir. F neçədir? 15. F niyə axırıncı rəqəm F-dir? Çünki 0-da var. Da 0-dan F-ə qədər 16 dənə sayı var. Ona görə 16-lıq sayı sistemi deyilir. İndi irəlidə mən olar haqqında danışacağım. Narahat olmayın. Deməli, 2 dənə şeyi... MAC adresi götürüb 2 hissəyə bölürlər. Yəni 48 bitlik dedik MAC adresi. Düzdür? Baxın, burada MAC adresi göstərilib. 00602F3A07BC. Bu bir MAC adresidir. Yəni ümumilikdə bir MAC adresi göstərir. Və bu MAC adresin birinci hissəsi hər bir vendorə spesifik olaraq ayrılır. OUI tərəfindən. Organizational Unique Identifier. Yəni unikallığını təsdiqləyən şirkətdir. Organizationdır, təşkilatdır. Avadanlıqların unikallığını təsdiqləyir. Bu nə deməkdir? Məsələn, Cisco avadanlığı istehsal edən şirkət üçün ayrılır ki, sən bunu istifadə edəcəksən. Məsələn, Grand System avadanlığını istehsal edən şirkətə ayrılır ki, məsələn, 0050 nə bilim nəsə sənindir. Hər bir vendora ayrıca şey ayrılır da, əvvəlki, belə deyək də, birinci hissəsi ayrılır, 24 bitlik hissəsi. Yəni, bu nə kimi fikirləşin? Məsələn, Azercell nömrə, Baxcell nömrə, məsələn, 050 görürsənsə, bilirsən ki, bu Azercellin nömrəsidir, düzdürmü? Bu elə bir ki, bu OUI da MAC adresi həmin kimi verir. Yəni, siz harada, məsələn, bu MAC adresi görsəz, bunu siz yoxlaya bilərsiniz ki, bu Cisco-ya ayrılmış MAC adresdir. Onu yoxlamaq üçün belə şeylər də var. İstəyirsiniz, baxaq, dənə. Baxın, məsələn, MAC adres bu kap, belə bir şey yazıb internet taxtara bilər sözünüzdə. Baxın, burada MAC adresin birinci altı simvolunu yazmaqla siz MAC adresin hansı vendor aid olduğunu tapa bilərsiniz. Baxın, burada nə yazıb? 00602F yazıq görə 00602F. Bu kap MAC adresi deyirəm, baxın nə tapdı? Cisco Systems. Bu hissə Cisco-ya ayrılıb. Bunu Cisco-dan başqa heç kim istifadə edə bilməz əvvəlki hissəsini.
artıq ikinci hissəni Cisco-nun özü müəyyən edəcək nə qoyur. Yəni necə ki nömrələri məsələn əvvəli ayrılıb ki məsələn 050-dir və ondan sonrakı 0-dan 9-a qədər istədiyi rəqəmləri qoya bilir şirkət. Düzdürmü? Burada da həminki ona oxşar bir prinsip işləyir. Bu hissəni dediyimiz kimi şirkətin özü ayrılır. Yəni Cisco istehsal elədi bu switchi, bu switchə bu MAC adresi təyin edir. Router istehsal elədi, router adresi MAC adresi. Yəni 3A07BC, 3A07BA, nə bilim nəsə də belə-belə dəyişə-dəyişə IP adresləri müəyyən edir. MAC adresləri daha doğrusu müəyyən edir. Bu MAC adreslər burned in adreslər də deyilir. Burned in nə deməkdir? Burn yandırmaq deməkdir. Yəni elə bir şey o şəbəkə Ethernet kartının üzərinə yandırıb yazırlar onu. Ki, yəni onu silmək, dəyişmək mümkün deyil. Yəni adamın MAC adresi budursa, onu siz heç bir dəyişə bilmirsiniz. Bunu nəyə görə eləyiblər? Avadanlıqların MAC adresləri şəbəkədə üst-üstə düşməsin deyə. Biz dedik ki, keçən dəfə enkapsulyasiya prosesini keçdik. Gəlir datalinkdə source destination MAC adresi yazır da. Deyir ki, mən bu MAC adresi olan hosta göndərirəm. Bu şəbəkədə getsə 2 dənə hosta eyni zamanda, ikisinin də MAC adresi eyni idisə, onların ikisi də açıb baxacaq da paketi. Ona görə maksimum çalışırlar ki, MAC adreslər bir-birini təkrarlamasın. MAC adreslər bir-birini təkrarlaya bilər, ola bilər ki, məsələn, hansısa kimsə məsələn Kitayda padvalda zaten məsələn istehsal edə bilər. Orada da istədiyi MAC adresi yazar. Amma normalda MAC adreslər təkrarlanmayan adreslərdir. İkili say sistemi. MAC adreslərlə bağlı sual var. Yəni hər bir avadanlığın dedik ki, MAC adresi var və MAC adresləri də necə olur? Onlar haqqında biz hər firma Hər firma yox, hər bir avadanlığın MAC adresi var. Bu işlət host avadanlığı. Hə, host avadanlığı. Məsələn, bunun özünün MAC adresi var üstündə. Telefonun MAC adresi var, IP telefonun. Məsələn, mobil telefonun MAC adresi var. Bu qeyd edirlər üstündə. Təbii ki, yəni onun qaydaları. Məsələn, öz kompüterinizin MAC adresinə belə baxa bilərsiniz. Baxın, command line, bura CMD yazırsınız. Yaza bilərsiniz ipconfig-all. Bunu yazsa sizin kompüterinizin fizikal adresi çıxacaq. Baxın, mənim kompüterimin MAC adresi budur. D0-27-88-99 nəsə, belə bir şey. Məsələn, mən bunu axtarış verə bilərəm bayaqçı saytımızda ki, bu hansı vendor aiddir? Baxın, mən bunu yazdım burada, axtarış verirəm. Ki, nə bilim, HomeHype, nə bilim, nə inkar. Mən Ethernet kartımı istehsal edən şirkətin modeli çıxır burada. Yəni, bütün şeylərin, siz öz kompüterinizdə də axtarıb baxa bilərsiniz ki, sizin Ethernet kartınız hansını ala bilər, Rylink-dir, nə bilim, Broadcom-dur və s. nədirsə, onu orada siz çıxarıb baxa bilərsiniz. MAC adreslər haqqında bu qədər. Binary addressing. İkili say sisteminə çevirmə. Bunu mən axırda deyərəm, mən yaxşısı Ethernet-dən uzaqlaşmayaq hələlik. Tamamlayaq, ondan sonra mən ikili say sistemi haqqında danışaram. Yəni, Ethernet frame-in formatı burada göstərilib. Ethernet frame-də nələr olur? Biz kesin dəfə dedik ki, gəlir paket aşağıda Ethernet frame yapışdırılırsın və üstündə nələr yazılır, onları baxaq. Biz kesin dəfə sadəcə dedik, source destination MAC adresi yazılır. Bəli, source destination MAC adreslər yazılır təbii ki. Source destination MAC adreslər. Hər biri 6 baytlıq, yəni 48 bitlik ölçüdə olan adreslərdir. Bundan başqa da nələrsə yazılır. Preamble. Bu frame-in başlanğıc nöqtəsini göstərir. Yəni getdi frame çatdı ora. Baxsın ki, bunun başı haradır, axırı haradır. Yəni onları göstərir. Start file delimiter. Start file. Bu da faylın başlanğıcını göstərir. Yəni fayl gedib ora çatanda o bilsin ki, məsələn, bu faylın hansı birinci hissəsidir, ikinci hissəsidir. Amma burada belə bir şey var. Frame check sequence var. Bu nə edir? Biz demişdik, məsələn, başlayır frame-ləri göndərir host digər hosta. Frame-in biri çatmasa, o orada baxır ki, burada error var. Error düzəltmir. Error düzəltmək kimin işidir? Transport layer-in. Düzdür mü? Çatmayıbsa ikincini göndərir. Sadəcə olaraq özün üçün detect eləyir, yazır ora ki, məsələn, bu paket məsələn, 1 nömrə gəldi, 2 nömrə gəldi, 3 nömrə gəlmədi. Özü üçün onları orada qeyd edir. Buna frame check sequence deyir. Frame, bilirik nədir? Frame-lərin check yoxlama, sequence sıra. Frame-lərin sırasını yoxlama. Yəni, çox belə sadə şəkildə belə deyə bilərik. Deməli,
Bu framing tipini göstərir, yəni bu hansı IP-yə aid olduğunu, yəni bu yuxarıdan gələn IPv4-dür, IPv6-dır, hansına aiddir onu göstərir. Burada isə data olur. Data deyəndə yəni paket olur. Necə ki, yuxarıda network layer-də paketdir, düzdürmü? Paket düşdü bura. Paketin üstünə təsəvvür bu qədər informasiyalar yapışdırılır ki, bu frame-ə çevrilsin. İndi paketdə hansı informasiyalar olur, onları biz gələn dərsimizdə keçəcəyik. Sadəcə bir aşağıdan yuxarı gedirik də, indi data link layer haqqında danışırıq. Aydındır. Bunun üzərində bu qədər informasiya, Ethernet frame-in üzərində burada gördüyümüz sayda informasiyalar olur. Burada nələr var? Deməli, kabel tipləri. Baxın, 10-based, 100-based, 100-1000-based, LX var, T var, T var. Bunlar adlarını çalışın yadda saxlayasınız, bunlar testlərə düşürlər. Nə üçün saxlayırsınız? Bunlar nə deməkdir? 10-based nə deməkdir? 802.3 bu AI-nin standartına görə Ethernet-in adıdır. 802.3 haradasa görsəniz, 802.3 Ethernet deməkdir. Yəni belə başa düşün, o kodudur Ethernet-in ki, 802.3 formasında işləyir. Deməli, bu maksimum 100 metrə qədər məsafəni dəstəkləyir. Yəni siz burdan götürüb, o bir dənə xabın 10 megabitlik portundan çıxardıb, aparıb başqa bir yerdə xaba qoşacaqsınızsa, siz nəyəsə qoşacaqsınızsa, bu 10 megabit sürətlə maksimum 100 megabit məsafəni dəstəkləyəcək. Artıq 100 metr daha doğrusu məsafəni dəstəkləyəcək. Siz 150 metr məsafəyə həmin kabel çəksiniz, artıq orada siz effekt görməyəcəksiniz, işləməyəcək. Eləcə də 100 based, bu da 100 megabit sürəti 100 metrə qədər məsafəyə dəstəkləyir. Yəni based T-ləri gördünüzsə bu 100 metrə qədər məsafə. Bunun da kodu 802.3U. Bu 802.3-ün sonuna əlavə kodlar artırmaqla digər belə deyək də, qoşulmaları nömrəliyiblər. Gigabit Ethernet. 1000 base LX. Bu fiber optik kabelin. Kəsin dəfə sizə fiber optik kabel göstərdim mən. Fiber optik kabelin içərisində şüşə gedir. Sən deyəsən görməmişdin. Orada stolun üstə qalmışdı. Bəlkə də atıq var. Onu bilmirəm. Burada ona oxşar bir dənə şey var. Yəni belə bir kabeldir. Həsən və baxsın. Qardaş. Aha. Bu onun ucundan çıxan şeylər sim deyil, onlar şüşələrdir. O ucun, o qabağından. Rəng bərəng var ya, rəngli. Rəngli şeylər başında. Səhv yerə bax sən desin. O ağın ucundan çıxan. Ağın ucundan çıxanlar görsün. Ya ortadan, bax, o ağ. Onu aşağı əyirsiniz, siz düzələmirsiniz. Qırıb, o ağın ucunda yoxdur şeylər, hə, kimsə qırıb onda var. Hə, kimsə tartıb çıxarıb. Onun içində şeylər var, rəng bir gün burada qalmadı, onu kimsə götürüb qırdı. Onun içində rəngli şeydir, şüşələr gedir, rəngli kabellər gedir, onlar şüşədən, yəni ona görə optik deyilir ona. Bu 5000 metrə qədər məsafəni dəstəkləyir, LX standartı. Yəni siz o optik kabelini 5 kilometr məsafəyə çəkə bilərsiniz ki, işləsin. Hətta bu 20 kilometr, 50 kilometr məsafəni dəstəkləyən digər standartlar da var. Gigabit Ethernet məsələn, BaseT. BaseT-ni gördünüzsə, BaseT-lər nədir? BaseT, BaseT, BaseT. Bunlar kabeldir. Bax, 10G BaseT. BaseT-lər Ethernet kabelindən söhbət gedir. Baxın, bu kabel, Ethernet kabeli. BaseT görürsünüzsə, bu Ethernet, evdə sizin modeminizin bu portuna qoşulan kabel, həmin kabeldir. Bunlar istəyir gigabit olsun, istəyir 10 gigabit olsun, istəyir 10 megabit, istəyir 100 megabit. Bunlar 100 metr məsafəni dəstəkləyir. 100 metrdən o tərəfə bu kabelindən siz istədiyiniz effekti ala bilməzsiniz internet seçərkən. Gərək 100 metrdən sonra nəsə bir aralanlıq olsun ki, switch, hub ən azından ki, ondan sonra nəsə bir uzaqlığa çəkib uzada biləsin. LX nədir? LX isə artıq optik, fiber optik kabeldən söhbət gedir bu halda. Ethernet kabelləşmə. Kabelləri mən göstərəcəm sizə birazdan necə kabelləşdirilir. Kabellərin, Ethernet bu kabellərin 3 tipi var. Ethernet kabelinin 3 tipi var. Bu o deməkdir ki, siz istədiyiniz kabeli istədiyiniz şeydən istədiyiniz yerə qoşa bilməzsiniz. Yəni siz evdə öz modeminizdən kompüterinizə Ethernet kabel qoşursa, onun da öz standartı var. Bunların standartları deməli nələrdir? Straight, cross və rolled kabel. Straight düz, cross çarpaz, rolled da fırlanmış kabel. Bunlar harada istifadə olunur? Straight kabel, bunların içərisində 8 dənə pin var da bildiyimiz kimi. Burada 8 dənə pinlər birləşir bunların içərisində. Bu 8 dənə pin eyni sırayla birləşirsə, yəni bir-birlə birləşir, 2-2 ilə, 3-3 ilə, 4-4 ilə və elə o formada birləşirsə, bu straight kabeldir və straight kabel
fərqli avadanlıqlar arasında qoşulur. Yəni switchdir və routerdir. Bir-birinə qoşanda bunlar fərqli avadanlıqdır. Düzdürmü? Switchlə router fərqlidir. Bunlar straight, düz kabellə qoşulurlar. Hostu, məsələn, kompüteri switchə qoşursan, yəni fərqli avadanlıqdır. Düzdür? Bunlar nə ilə qoşulur? Straight, düz kabellə qoşulurlar. Cross kabel nə zaman qoşulur? Cross kabel bu burada 4 dənə göstərilib. 1 2 3 6. Bunları mən birazdan sizə yəni formada göstərəcəm niyə 4 dənə göstərilib. Yəni normalda bu Ethernet-də 8 dənə şey olur da, pin olur. Onlar niyə 4 dənə göstərilib? Mən beyin məlumat kimi sonra da göstərəm. Ha, yox, bu 2 2 bağlanmır. Sadəcə olaraq bunların əgər siz 100 megabitə qədər istifadə edirsinizsə sürəti bunların cəmisi 4 dənəsi işləyir. 1 2 3 6. Yəni bu 8-i də birdən işləmir. Artıq gigabit sürəti, 10 gigabit sürəti işləyəndə onların 8-i də işləyir. Bunlar da cross kabel. Cross kabel eyni tip avadanlıqlar arasında var. Baxın burada bir gedir bunun üçünə birləşir, iki gedir bunun altısına birləşir. Burada da eynilər tərsinə. Bu eyni tip avadanlıqlar. Baxın switchi switchə qoşanda, xabı xaba qoşanda, hostu hosta qoşanda, xabı switchə, xabla switch eyni tip avadanlıqdır deyə. Onlar yəni şey cross kabellə qoşulurlar. Amma bir dənə istisna var ki, routeri hosta qoşanda cross kabeldən istifadə olunur. Yəni siz routeri kompüterə qoşursunuzsa, crossdan istifadə olunur orada. Bu istisnadır. Bayaq dedik axı fərqli avadanlıqlar straight ilə qoşulur. Bir dənə fərqli avadanlıq router ilə host ki, bunlar bir-birinə cross ilə qoşulurlar. Bir dənə onlar arasında fərq olur. Road kabel var. Road kabel nədir? Road kabel avadanlıqları konfigurasiya eləmək üçün istifadə olunan bir kabeldir. Baxın bu kabelə. Bu kabelin bir tərəfi Ethernet-dir, yəni gördüyümüz kimi. Bir tərəfi isə buna deyirlər RS-232 portuna qoşulan istəyən. Yəni kompüterlərin bəzilərində konsol portu var. Ona RS-232 adında deyirlər. Ora qoşulan hissəsi budur. Bu hissə isə routera qoşulur. Yəni bu kabel routera və yaxud switchə konfigurasiya eləmək üçün qoşulur. Yəni konsol kabel, road kabel burada adı yazılıb. Bu kabel avadanlıqları konfigurasiya eləmək üçün qoşulur bizim avadan hostumuza. Aydındır? Biz konfigurasiyada bunlardan irəlidəki dərslərimizdə istifadə edəcəyik ki, yəni bu kabel necə işləyir? Road kabel istifadə edəcəyik. Bir dənə indilik yəni yadınızda saxlamağını istədiyim nədir? Road kabel nə üçündür? Konfigurasiya eləmək üçün avadanlıqları, router switch-i. İstənilən Cisco avadanlığın router switch-in COM portu var, konsol portu var. Yəni biz konsol portuna qoşub bundan biz konfigurasiya eləyəcəyik. Ha, bir də bu başlığın adı RJ45-dir. Yəni bunu deyim ki, hər dəfə elə başlıq deyim. RJ45 deyirlər buna. Onda jack də deyirlər və arada istənilən jack başlıq deməkdir də belə tərcümədə hardasa. Və yaxud da RJ45. Adətən buna RJ45 deyirlər. Yəni ATS-lərdə falan yəni çox işlənən sözdür də. Jack vurmaq falan belə deyirlər. Hiperterminal. Bunun üçün burada suallar var. Switch ilə switch-in arasında bir hansı kabel qoşulacaq? Hansı kabel? Straight, cross? Cross. Eyni tip avadanlıqda cross qoşulur. Məsələn, burada router konfigurasiya eləmək üçün kompüter qoşulur, konsola. Hansı qoşulacaq? Rolled. Fırlanmış kabel. Roll şeydə var, McDonald'sdə zaten. Az vaxtımızda yadımıza düşdü. Məsələn, switch-i routera bəs burada nə ilə qoşacaq? Düz kabel. Yəni, bu hamı başa düşdü, çox gözəl. Eyni tipli avadanlıqlar cross-la, fərqli tipli avadanlıqlar isə straight-la. Amma routeri hosta, əgər konsol-la yox, Ethernet-la qoşsa, hansı kabel işlənəcək? Routeri hosta. Snide bu dedik. Fərqlidir. Fərqlidir amma cross istifadə olunur burada. Cross istifadə olunacaq. Data encapsulation. Data encapsulation biz keçən dəfə danışmışdıq da. Yəni ehtiyac var yenə deyim mən. Data encapsulation nədir? Yuxarıdan aşağı yığılma. Decapsulation nədir? Açılma. Tərsinə də elə kiməsə gedib çatdı onun decapsulation. Bir də bu şeylərə, bu segment, paket, frame, bit bunlara PDU-lar da deyilir. Protokol data unitlər.
data unitləri. Yəni datanın unit Azərbaycanla nə cür deyim, datanın unitləri deyim. Datanın hissələri belə deyək. Data veriləndir. Verilən deməyək. Data deyək elə buna. Datanın hissələri deməkdir. Datanın hissələri nədir? Seqment. Çünki nəyə görə bunlar hissələrdir? Biz onu elə deyirik, məsələn şəkil göndərmək istəyir bu. Şəkili kəsib göndərir də seqmentlərə bölür. Şəkil olduğu üçün bütün götürüb göndərmir ora. Transport layer götürür onu seqmentlərə bölür, ona da seqmentləri göndərir. Ona görə buna data unitlər, datanın hissələri deyilir. PDU-lar deyilir bunlara. Port nömrələri bunlar. Hierarchic model bu nə deməkdir? Bunun haqqında danışım mı görənində? Bir dənə də danışım da bu məlumat məqsədində. Bu kitabda da var bu. Cisco'nun 3 layer hierarchic modeli var. Yəni bu layer o digər OCI modelin layeri yox. Cisco'nun özünə uyğun hierarchic layeri var. Birinci layer backbone-dur, ikinci layer routing, dördüncü layer daha doğrusu üçüncü layer switching. Bu nə deməkdir? Baxsan, hər bir yerdə bir dənə backbone provider var. Ta ki bizim ölkədə hər hansı bir backbone provider. Məsəl üçün götürək Delta Telekom. Backbone provider-dır bu. Xaricilə bizi birləşdirir. Yəni Almaniya ilə birbaşa onlar arasında fiber optik xətt var və biz internetə çıxmaq üçün, yəni başqa yerə getmək üçün Delta Telekomdan keçib gedirik, düzdürmü? Və Delta Telekomun özü abonentlərə internet vermir. Məsələn, sizin evə, heç kimin evinə Delta Telekom gəlib internet çəkmir. İnternet çəkmək üçün digər şirkətlər var. Və Delta Telekom buradır, core layer. Yəni ən üst layer-dir. Ondan sonra digər internet servis provider-lər var. Məsələn, biz də o servis provider-lərdən biriyik. Bu servis provider-lər həmin interneti o backbone-la alırlar və gətirib abonentlərə çatdırmağa çalışırlar, düzdürmü? Abonentlərə çatdırmaq üçün burada onların özlərinin routerları olmalıdır. Yəni, Delta Telekom routerına hansısa internet servisin provider-in routeri bir-birinə qoşulur. Və bu qoşulmadan sonra internet provider-in gördüyü işlər nədir? Switchlər və yaxud digər avadanlıqlar DSLAN, ADSL vasitəsilə və yaxud aktiv Ethernet texnologiyası vasitəsilə abonentləri interneti çatdırmaq. Bu üç layer ayrılır, yəni Cisco-nun hierarchic modelinə aiddir. Deməli, core layer kimdir? Ən yuxarıdakı belə deyək də backbone provider. Distribution layer, o backbone provider-dən interneti alıb çatdıran aşağıya. Və access layer isə o internet provider-in istifadə elədiyi binalara qoyduğu və yaxud ATS-lərə qoyur, switch-lər, DSLAN-lar, yəni müxtəlif avadanlıqlar var. Onlar haqqında, DSLAN-lar haqqında da müəyyən məlumat verəcəm mən dərslərimizin birində. Deməli, switch-lər artıq bilirik də, yəni switch-lər hostları şəbəkəyə qoşmaq üçün avadanlıqlardır. Deməli, Cisco-nun bu 3 dənə hierarchic layer-ə bölüb şəbəkələri. Belə, burada Ethernet haqqında yekunlaşdırdıq, mən burada bir şey yazmış, amma qayıdım, bu ikili say sistemi məsələsində. Siz yəqin ki, universitetdə, məktəbdə görmüşsünüz bu ikili say sistemini çevirmələri necə ikiyə bölüb veriblər də, yəqin ki, elə görmüşsünüz. Siz, məhz eləməm, əlbəttə, onda ən yaxşı variantını gəzirin. Deməli, gəlin, Word açaq burada. Biraz böyüdüm. Biraz da böyle. Hamı görür, normaldir. Deməli, ikili say sistemi. Biz nə istifadə edirik? Normalda onluq say sistemindən istifadə edirik. Düzdür. Onluq say sistemi ingilis dilində deyilir buna decimal. Decimal. İkili say sisteminə, ikili. Bizim dildə ikilikdir. İngilis dilində binary deyilir buna. Binary sistem. Deməli, biz onluq say sistemindən ikili say sisteminə necə çevirməliyik şeyləri, sayları? Aha, onluq say sistemindən ikili say sisteminə necə çevirək? Deməli, bizim gördüyümüz hər bir simvol, hər bir rəqəm nəsədir? 8 bitdən ibarətdir. Hər bir simvol 8 bitdən ibarətdir. Biz 8 biti 8 dənə 0 kimi götürək. 4, 5, 6, 7, 8 dənə 0. 8 dənə bitdir. Və bu bitlərin hər birinin öz dəyəri var. Yəni, dəyəri var deyəndə necə? Üstlərinə mən yazıram onların dəyərini. Birinci bitin dəyəri 128-dir. İkinci bitin dəyəri 64-dür. Üçüncü bitin dəyəri 32. Dördüncünün dəyəri 16. Beşin dəyəri
8, 6'nın değeri 4 ve 2, 1. 2 ve 1. Yani biz bunu sola doğru böyülə bilərik. 9 bit, 10 bit artırdıqca, yani biz sayını artıra bilərik. 28, 256 vs. artıra bilərik. İndi bizim işimiz yani bu 8 bitləndir. Biz onluq say sistemində olan, yani biz 255'ə qədər danışacağız. Yani daha yuxarısını biz sonraki dərslərimizdə ehtiyac olarsa istifadə edəcəyik. Yani dedik, hər bir bitin öz dəyəri var. Yani bu 8-in, birinci bitin dəyəri 128, sonuncunun isə 0'dır. Biz onluq say sistemindəki rəqəmi İkili say sisteminə çevirmek için bu değerlerden istifadə edirik. Məsəl üçün, bizə onluq say sistemində 16 rəqəmi verilsə ki, bunu ikiliyə çevirin. Necə edirik? Burada 16-nı görürük. Bunların hamısı 0-dır, düzdür mü? Biz bunu 16-yı yazmaq üçün bura 1, 2, 3 dənə 0, 1, 1, 2, 3, 4 dənə 0 belə yazırıq. Yani 16-nın biti yandı. Yani bitlərin iki vəziyyəti var. On, off, yəni yanlı və yaxud da sönülür. Bitlər yanırsa onun dəyərini biz əlavə edirik bizim dəyərimizə. Əgər yanmırsa onun dəyəri çıxılır göstərilən rəqəmlər. Deməli 16 rəqəmini biz belə yazdıq. 32 yazmaq istəsək necə yazarıq? 2 dənə 0, 1 və qalanları 0, düzdür mü? Bu olur bizdə 32. 1 arxasında neçə 0? 5 0. 128 yazsaq bir dənə birinci 1 olacaq, qalanları 0 olacaq. Bəs 1 yazmaq istəsək elə bir dənə 1 yazırıq. Hamısı 0, bir dənə 1 yazırıq. Necə? Ya, bu hərflərlə danışmırıq. Hələ ki, biz sayılarla danışırıq. Hərflər o başqa mövzudur da. Yəni, bizdə şəbəkəyə aid olan bunlardır. Deməli, biz ancaq rəqəmləri çevirəcəyik. Yəni, çünki biz IP-lərdən işləyəndə bizə bu rəqəmlər lazım olacaq. Biz bunları irəlidə istifadə edəcəyik. Yaxşı, bu bildik. Hansı biri yandı, biz onun sayını yazdıq. 128-də yazdıq, 1-də yazdıq. Bəs 33 rəqəmi yazsaq, necə yazacaq? Bir başlıqda, bir də... Ha, bir dənə, bir də burada bir yanır, bir də burada 32. Bu olur nə? 33 rəqəmi. Aydın da hamıya. Məsələn, biraz çətinləşdirək, toxu 100 rəqəmini necə yazarıq? 100 rəqəmini yazmaq üçün biz soldan sağa gəlirik. 128 100-dən böyükdür, 128-i götürmədik. 64, 100-dən kiçikdə 64-ü götürdük. Rəqəmi 0 edeyim hələlik. 64, 32 gəlir, nəsə eləyir? 96. Onda demə bunu da götürürük. Hələ 100-ə çatmır. 16-nın gəlmə olmaz. Hə, bir də 4-ü götürdük. Bunu da 0 elədik. Deməli biz 100 rəqəmini necə yazırıq? 0 1 1 0 0 1 0 0. Bu 100 rəqəmidir bizdə. Aydındır hamıya? Kimə desəm eləyə bilər bunu. Problem yoxdur ki. Məsələn 200 rəqəmini necə yazarıq? Bir də onu da keçək ondan sonra 227. Bu arada o 0 0 eləyəm bir saniyə. Qarışdırmayaq. Aha, 200 rəqəmini yazırıq. 1, 0, 1, 0, 0, 1, 3 dənə 0. Bu oldu bizim nə? 200 rəqəmimiz. Aydındır, necə çevirdik? Çətinlik yoxdur ki, heç kimdə. İkili say sistemi rahatlıqdan çevirəcəksiniz, düzdür. Bir də 16-lıq say sisteminə çevirmə var. Onu da deyim, deyim də ən yaxşısı. Bugün deyim, yekunlaşdıraq. 16-lıq say sistemi, biz dedik, MAC adreslər 16-lıq say sistemində yazılır da. Deməli, onluq say sistemi decimal, ikilik, binary. 16-lıq say sistemi necə deyilir ingilis dilində? Hexadecimal. Siz 16-lıq say sistemində yazılan rəqəmin axırında hex sözünü görə bilərsiniz. Yəni, bilinsin ki, bu 16-lıqdadır da. Məsələn, 16-lıq say sistemində başlayır, məsələn, 0, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15. Belə. 16-lıq say sistemi bu cür rəqəm, ancaq bu rəqəmlərdən ibarətdir. 16-lıq say sistemi bir rəqəmlərdən ibarətdir. Bunun çevirməsini deyimmi görəsən? Ən yaxşısı belə eləyək. Siz bu ikiliyi gələn dərsə eləyin. İkilikdə probleminiz olmasa 16-lığa da keçərik. 16-lığı ilə desəm ola bilər ki, qarışdırarsınız birdən ikiliklə nəyəsə. İkili say sistemi hamıya aydın oldu da, çətin yoxdur ki. Mən, yaxşı, ikili say sistemində bir rəqəm versəm, onu onluğa çevirə bilərsiniz. Məsəl üçün, belə bir rəqəm yazın bura. Bu neçə deyim, necə taparıq? İkili say sistemində böl. Bu 4 dənəsini üstə gəlirik, düzdür? 128, 64, 32, 16. Yəni, nə olsa, bir yarı üstə gəlirik. Yəni, bunları evdə eləyəndə, özü üçün, yəni, mən sizə
qoyaram da bura. Yəni özüm üçün bura vəqtə yazaram, evdə siz onları öz üstünə eləyərsiniz. Onu eləyəndə də həmişə 128-dən 1-ə qədər yazın sıralayın əvvəlcə. Ola bilər ki də birazdan sonra özünüz biləcəksiniz də yaddaşda qalacaq. Heç yazmağa ehtiyac olmayacaq. Biləsiniz ki axırıncı 128-dir, sonra 64-dür və s. Ondan sonra mən bura rəqəmlər qeyd edeyim özümdə. Bunları çevirərsiniz onluq say sisteminə. Deməli 1-1-1 bunları onluğa çevirərsiniz. Burada bu rəqəmləri isə bu rəqəmləri isə çevirərsiniz ikili say sisteminə. Bunları evdə tapşırıq kimi yəni deyirəm, özünüzdə qeyd edərsiniz, dəftərdə yazarsınız. Məsələn, yəqin ki, çətinlik olmaz. Yəni, olarsa da burada deyərsiniz, mən sizə köməkli eləyərəm. Manatlıq say sistemi qalsın gələn dəfəyə. Dayandırıram burada videonu. Nəsə sualınız varsa, mən soruşum, mən deyim videoda qalsın. Əgər yoxdursa, gələn dəfə verərsiniz suallarınızı. Buyur, nəsə? Slide. Hə, slide-da nəsə qalmışdı. Bax. Sağa. Sağa. Hiperterminal bu bunun ona görə keçdim ki bu konsolla qoşulanda istifadə eləyəcək bunu mən deyəcəm bunu sizə. Hə, bu konsolla avadanlığa qoşulub istifadə eləmək üçün bu hiperterminal deyilən terminaldan istifadə olunur və həmin terminalda Cisco'nun və yaxud hər hansı vendorun özünün qoşulma bitlərin sürəti var. Bunlar biraz geniş mövzudur, ona görə mən burada bunu keçdim ki, biz qoşulanda onsuz da siz bunu görəcəksiniz. Bu var nəsə başqa sual olan? Dayandıram onda burada.